Bugündən etibarən ölkə üzrə bütün məktəblərdə ibtidai siniflərdə dərslər başlayıb. 5-11-ci siniflərdə əyani təhsil isə sentyabrın 29-undan başlayacaq. Yeni tədris ilində 158.608 şagird 1-ci sinifə gedib. 2021-2022-ci tədris ilində Respublikanın ümumi təhsil müəssisələrində ümumilikdə 1.589.829 şagird təhsil alacaq. Kimi ağlayır, kimi isə sevinir. 158.608 şagird bu il əlinə ilk dəfə çanta götürüb məktəb qapısından içəri daxil oldu. Özü də qürurla. Belə ki, 30 ildən sonra məktəblərimizdə daha rayon və şəhərlərimizin işğal tarixi yox, zəfər tarixi dərsləri keçiriləcək. Əskərlərimizin şücaət və qəhrəmanlıqlarından söhbət açılacaq. Yeni tədris ilində ilk dərslərin Qarabağ Azərbaycandır mövzusuna həsr olunması da təsadüfi deyil. Mən bugün 1-ci sinifə gəlmişəm oxumağa, yazmağa. Mən çox sevinirəm ki, biz müharibədə qalib gəlmişik və mən bu ölkədə yaşayıram və təhsil alıram. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskəlimsən, ana doğma vətənimsən, Azərbaycan, Azərbaycan. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam, o mənim doğmanam, mən onun evladıyam, ona mənim atam da, anam da ana deyir, ona mənim nənəm də, babam da ana deyir. Ey biz, sən mənimsən, yurdumam, məskəlimsən, anam doğma vətənimsən, ayam çoncanan, Azərbaycan, Azərbaycan. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam, o mənim doğmanam, mən onun evladıyam. Dağların başı qardır, Avrupa'nın bulurlardır. Büyük bir keçmişim vardır. Bilinmeyin yaşın senin, neler keçmiş başın senin. Azerbaycan, Azerbaycan. İlk dəfə məktəb partası arxasında oturub şarla oynayan, gözlərini aynaya dikib yol gözləyən, müəlliməsini diqqətlə dinləyən birincilər həvəsli görünürdü. Danışmaqla çox da araları olmayan birincilər məktəbə hazırlıqlı gəliblər. Sevinirsən məktəbə gəldiyinə? Dərslərdən yaxşı oxuyasın? Hə. Gələcəkdə nə olmaqsın? Hədən bilmirəm. Mən müəlliməni çox sevirəm. Mən böyüyəndə hərbiçi olmaq istəyirəm. Dostlarımı gördüm, sevindim. Onlarla dost olmaq istədim, amma biraz utandım. Elmək müəllim, hər könüldə yerim var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdik. Ağaçların gülü çiçəyisi olmaz. Dünyada sənin kimi varlı baban tapılmaz. Böyüyəndə nə olmaq istəyir? Müəllim. Eləyim obam tamaşa. Nə yaparsam başım baş. Şərfim şanım yaşa, Azərbaycanım yaşa. Bugün dərsə getdim. Mən uşaqlarla dost oldum. Mən müəllimləri xoşladım. Hamıya uğurlar arzulayıram. Bugün balaca fidanlarımız həvəsli görünür. Çünki başa düşürlər ki, məktəbdə yazıb oxumağı öyrənəcəklər. Hətta bir çoxları indidən gələcəkdə hansı peşənin sahibi olacaqlarını da müəyyənləşdirib. Öyrəndikləri ilk şeirləri də söyləməyə yaddan çıxartmadılar. Mən Vəcəbə gedirəm, təptəcə dostlarım var. Çantamda dəftər sahib, ürəyimdə arzular. Mən Vəcəbə gedirəm, güc gəlib qollarıma. Mənim ilk müəllimim göz dikib yollarıma. Ey hörmətli müəllim, hər könüldə yerim var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. 2021-2022-ci tədris ilində Respublikanın ümumi təhsil müəssisələrində ümumilikdə 1.589.829 şagirdin təhsil alacağı gözlənilir. Ümumi təhsil məktəblərinin 9-cu sinifində 132.881, 11-ci sinifində isə 91.538 şagird təhsil alacaq. Ölkə üzrə ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq qruplarında 117.076 şagirdin təhsilə cəlb olunacağı gözlənilir. Tədris olunmayan dərs saatları il ərzində tətil günləri hesabına bərpa ediləcək. Belə ki, tədris ilinin başlanması müddətləri nəzərə alınaraq, təhsil proqramlarının təhsil alanlar tərəfindən tam mənimsənilməsini təmin etmək məqsədi ilə ümumi təhsil pilləsini ibtidai təhsil səviyyəsi üzrə payız tətili günlərindən 16-18 noyabr, qış tətili günlərindən 27-28 yanvar tarixləri dərs günləri hesab ediləcək. Kərəm Ələsgərov, Pərvin Əsgərli, ATV Xəbər.